Respublikaçılarsa ən vacib informasiyalardan biri budur. Ukraynadan üz çevirir. Bu barədə Johnsonun sözçüsü, spikerin sözçüsü danışdı və belə hiss olunur ki, artıq Birləşmiş Ştatlar Tramp administrasiyası dönəmində Ukraynanı yardımsız və müdafiəsiz qoymağa hazırlaşırlar əziz tamaşaçılar. Amerika Senatına seçkilərdə qalib gələn və Nümayəndələr Palatasında da üstünlüyü əldə edən respublikaçılar yaxın müddətdə Ukraynaya yardımla bağlı qərarlar qəbul etməyəcək və bu mövzuda paketləri nəzərdən keçirməyəcəklər. Bu barədə açıqlamanı Amerika Nümayəndələr Palatasının spikeri Mike Johnson bildirib. Mike Johnsonun sözçüsü isə bildirib ki, respublikaçı çoxluq yaxın gələcəkdə Ukrayna ilə bağlı əlavə qanunların qəbulunda maraqlı deyil. Eyni zamanda yanvarın 20-sinədək vəzifəsində olan Amerika prezidenti Joe Biden ilin sonuna qədər xüsus səlahiyyətləri sayəsində Konqresdən yan keçərək Ukrayna silahlı qüvvələrinə hərbi texnika tədarük etmək imkanını hələ də saxlamaqdadır. Gördüyünüz kimi, yanvara qədər nə gələcəksə Ukraynaya yardımlar gələcək Amerikadan, bu da Joseph Bidenin prezidentliyi dönəminə təsadüf edəcək və 2 ay müddətində nə qədər ki Biden prezident səlahiyyətlərini yerinə yetirir və nə qədər ki Lend-Lease qanunundan istifadə etmək imkanları var, Biden və bütövlükdə onun administrasiyası Ukraynaya mümkün yardımları artıracaqlar. Amma daha sonrasında gördüyünüz kimi Mike Johnson və onun sözçüsü də bəyan edirlər ki, biz yeni qərarlar qəbul etməyəcəyik Ukrayna ilə bağlı, yeni dəstək paketlərini də nəzərdən keçirməyəcəyik və onsuz da həm Nümayəndələr Palatasında, həm Senatda böyük bir üstünlük qazanmış respublikaçılar da bu məsələdə Trump'ın mövqeyini dəstəkləyəcəklər və səs verməyəcəklər. Bu baxımdan Ukraynanı çox çətin günlərin, qara günlərin gözlədiyini də söyləmək mümkündür. Doğrudur, Amerika tərəfindən 6 ay Biden dövründə yardımlar Ukraynaya gecikmişdi. Xatırlayırsınız, həmin dövrdə Ukrayna Avropa Birliyindən və həm də özünün potensialından nə imkanı varsa onun hesabına döyüşürdü və həqiqətən də döyüşdü. Amerikadan yardımlar gəlməsə belə Ukraynalılar Xarkovu vermədilər, Rusiyanın güclənən hücumları qarşısında tab gətirdilər, çünki Rusiya böyük bir həvəslə hücumlara atılmışdı, görürdülər ki, Amerikadan yardımlar yubanır və Konqresin bu yardımların təsdiqlənməsi ilə bağlı qərarı gecikdikcə Rusiya qoşunları daha da irəliləməyə çalışırdı. Amma buna baxmayaraq, həm Ukrayna ordusunun fədakarlığı və qəhrəmanlığı, həm də Avropa Birliyi ölkələrindən gələn dəstək, Böyük Britaniyadan olan yardımlar hesabına Amerikasız belə və 6 ay yardımların, yarım il yardımların gecikməsi fonunda belə Ukrayna xalqı və dövləti ordusu işğal qarşısında duruş gətirməyi bacardı. O baxımdan indi də belə bir risklər var. Çünki o dönəmdə də yardımların gecikməsinə səbəbkar respublikaçılar idi. Konqresdə olan respublikaçılar, demokratlar birmənalı şəkildə yardımların tezliklə təsdiqlənməsinə səs vermişdilər. Amma respublikaçılar səs vermirdilər. Bu da Konqresdən və Senatdan keçmədiyinə görə Ukraynanın işini çətinə salırdı. Amma respublikaçıları nəhayətdə yola gətirdilər. Yəni, bu da maraqlı bir detaldır. Gecikmə oldu, 6 ay çəkdi, Ukrayna itirdi, Ukrayna ziyana düşdü. Amma yekunda respublikaçıları bu sənədi imzalamağa məcbur edə bildilər. İndi də bu halların təkrarlanması mümkündür. Yenə də respublikaçılar dəstək paketlərini nəzərdən keçirməyəcəklərini bəyan edirlər. Ukraynadan üz çevirməyə hazırlaşırlar. Amma kim bilir, bəlkə də elə aylarla da uzanan və gecikən yeni yardımlar fonunda yenə də respublikaçılar böyük bir təzyiq qarşısında və yaxud da Trump administrasiyası Amerikanın dərin dövlətinin içində olan o qüvvələrin güc mərkəzlərinin təzyiqləri qarşısında nəhayətdə o dəstəyi də təsdiqləyəcək məsələ həm də bundan ibarətdir.